Lənkəran rayonunda traktor ehtiyat hissələri satan mağazadan oğurluq olub. Bu barədə reportun Cənub Mərkəzinə Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Lənkəran regional qrupundan məlumat verilib. Belə ki, Lənkəran şəhər sakini Firdovsi Hüseynov polisə müraciət edərək Ələt Astara magistral yolunun kənarında rayonun Diyak kəndi ərazisində yerləşən ona məxsus traktor ehtiyat hissələri mağazasından müxtəlif vaxtlarda 5555 manat dəyərində ehtiyat hissələrinin oğurlandığını bildirib. Traktor zapsasları satılan yerə girmişik, zapsasları uğramışıq. Aparıb bizim kəndində, metal yalan yerdə təhvil vermişik. Hardasa 3 dəvə, 4 dəvə girmişik, 2-3 gün ara saxlayıb girmişik. Razılığa gəldi ki, bir yerdə olan traktor ehtiyat hissələri gedib aparıb. Elə bir 3-4 gün ara fasilə olmaqla gedib traktor hissələrini götürüb, aparıcı kəndində metal araba hissələri qabulu məntəqəyə verdik. Aparılmış istintaq əməliyyat xatarış tədbirləri nəticəsində oğlu faktını törətmiş Lənkəran şəhər sakinləri Fərziyev Mail Fərəsat oğlu, Muradlı Tural Rahim oğlu saxlanılarak istintaqa təhvil verilmişdir. Həmin şəxslər öz ifadələrində oğurladıqları traktor ehtiyat hissələrini rayon ərazisində yerləşən metal qəbulu məntəqəsinə satdıqlarını göstərmişdir.